Adı familiyası nedir bunun? Sen damadı korkuzursan zenginden. Ona göre kışkırır abi. E sensen, e özümsen, e sensen. Medeni danış. Ben seçkilerde namizedim. Senin hakkın yoktu. Ben gelmişim tebliğat aparmağa. Sen niye soruşursan? Niye camada zengeliysen? Sen belediye sədri kimi bu prosese karşı bilmezsen. Ermeniye isteyen senin kimlerdi? Ben bak, ben namizedim. Deputatlığa namize təxribat eləmir. Propaganda aparır. Ben namizədliyimi vermemişim. Ben verilik qeydə alınmışam. Ben təbliğat aparıram. Sen belediye sədriysen. Gedib yol çəkməlisən. Artizan vurmalısan. Senin ne hakkın var camada zəng edib deyirsən ki, oradan namizəd gəlib, onunla niye görüşürsünüz? Senin ne hakkın var? Sen müdaxilə edirsən seçki prosesinə. Sen benim hakkımı bozursan. Senin bu müdaxiləni indi ölkənlə bir yenə deyir, təxribat. Ay bədbaxt, təxribatı sən aparsan, bu zənginlə. Mən rəsmi qeydə alınmış seçkilərdə deputatlığa namizədəm. Mənim bu dəqiqə təbliğat dövrümdür. Mən kənd bə kənd, ev bə ev gəzir təbliğ... Sən kimsən ki zəng eləyim buna qoşulursan, onu deyirəm mənə. Bələdiyyə sədirsən, get kanalizasiyanı çək. Bələdiyyə sədirsən, get quyunu qaz, get artizan vur. Sən seçki prosesinə qoşula bilməzsən. Sənin haqqın yoxdur seçkiyə qoşulmağa. Sən mənim burada seçicilərimin hüququn pozursan. Sən zəng eləyib bunlara deyirsən ki, kim gəlib, niyə gəlib? İndi mən sənin haqqında məhkəməyə müraciət eləyərəm. Ay qardaş, niyə sən kəndin nəzarətçisən, kəndə gələn soruşasan? Mən namizədən, bu da mənim seçicimdir. Mən namizədən, bunlar da mənə inşallah səs verəcək. Mən gəlib bunlarla görüşürəm. Bak hoş gelmek belə olmura, sen zəng edib buna deyirsən ki bu kişiyə. Neçən əvvəl yığışıb, niyə yığışıb? Sən bunları qorxuzursan axı, sən bunları qorxuzursan, bunlar da çəkinir. Sənin haqqın yox deyə buna, sənin qanun yol vermir buna, biləsən. Qanun sizin bu işlə müdaxiləngizi cinayət hesab edir.